Hər kəs salam. Transfer xəbərlərinin yeni buraxılışına xoş gəlmisiniz. Kanala abunə olduğunuzca keçək videoya. Qarabağın vinqer Adam Adekabi seçim qarşısındadır. Fransalı yarımdefəçi Yalca xariciində özünə yeni komanda tapmalı ya da həvəzdici heyətin düşərgəsinə göndəriləcək. Ona bununla bağlı xəbərdarlıq olunub. 27 yaşlı yarımdefəçi hazırda Fransadadır. Monaco-nu yetirməsi yerli menecerlər vasitəsilə Liqa 2 təmsilçilərinə öz xidmətini təklif edib. Cəhrlan altlar Diakablı ticariyə verməyə razıdır. Amma onun son 6 ayda oyun praktikasına lazımiyyət çəkməsi Liqa 2 təmsilçilərinin futbolçuya marağını azaldıb. Diakablın Qarağəvə keçidi 2023-cü ilin yanvar ayında baş tutub və müqaviləsi 2025-ci ilin iyun növsünə qədər qüvvədədir. Qaraqax adam adını Azərbaycan Premyer Liqası üçün sifariş etsə də, Avropa Liqasının qrup mərhələsinə iştirak arzəsinə salmayıb. Neftçi xəstəxananın futbolçusu Maks Ebonqlaq danışıqlar aparır. Bu barədə Qazaxstan mətbuatı məlumat yayıb. 24 yaşlı yarımdaviləsinin Arsenal ilə müqaviləsi bu ilin dekabr ayının 31-inədək qüvvədədir. Əgər razılıq əldə olunarsa, o, paytaxt təmsilçisinə azad agent kimi keçəcək. Kamerun əsilli Belarus millisinin də üzvüdür. O, Belarusda 2023-cü ilin ən yaxşı futbolçusu seçilib. Adı Qaraqabla hallanan Apolonun müdafiəçisi Laşa Divali Bakıda danışıb. 28 yaşlı Gürcü Kipir klubunun qırmətbağ xidmətinə açıqlama verib. Mərkəz müdafiəçisi başqa klubla anlaşdığı barədə yayılan xəbərləri təkzib edir. Başqa klubla razılaşdığımla bağlı xəbərlərin reallıqla heç bir əlaqəsi yoxdur. Düzdür, bəzi klublardan maraq var, amma mənim APOEL-ə müqaviləm davam edir. Ona görə də maraqlanan klublar rəhbərliyi ilə danışmalıdır. Şəxsən mənim getmək fikrim yoxdur. APOEL-ə və hədəflərimizə bağlıyam. Qarağəvən Albaniyalı hücumçu Redon Çica vətəninə qayıda bilər. Ağdam klubunda əsas heyətdə yer almayan 25 yaşlı futbolçunun xidmətində onun keçmiş komandası Tirana Marağlıdır. Lakin qeyd edildiyi kimi indiyə də Ağdamlara rəsmi təklif olmuyor. Don Nivan Debik Manchester United-dan ayrılıb. Futbolçu icarə əsasında Antraq klubuna transfer olub. Bu barədə klubun rəsmi saytı məlumat yayıb. Fənərbağçı kluba 6 futbolçuya yollarını ayıracaq. 14 legioner limitini dolduran sarı lacivertlər bir çox oyunçu ilə vidalaşacaq. Bu futbolçu arasında Ryan Kent Mikel Crespo, Mihai Zajc, Lincoln, Mišel Batšai da var. SCG heyəti yeni futbolçu ilə gücləndirib. Paris təmsilçisi, son klubu Sampdoria olan Lucas Peralta'nı heyətinə qatıb. Braziliyalı müdafiəçi ilə 5 illik yarımlıq müqavilə imzalanıb. 20 yaşlı oyunçu yeni klubunda 35 nömrəli forma ilə çıxış edəcək. Səudiyə Ərəbistanın Al-Ittihad klubunun hücumçu Karim Benzema ilə bağlı yeni xəbərlər yayılıb. Bu günlərdə komandasının məşqlərinə qatılmayan Sonra isə ümumiyyətlə Səudiyyə Ərəbistanı tərk edən fransalı futbolçu sosial şəbəkə hesablarını da bağlayıb. Onun qorxdığı üçün bu addımı ata biləcəyi ehtimal olunur. Məsələ burasındadır ki, Benzema'nın Səudiyyə Ərəbistanı tərk etməsinə səbəb kimi onun azarkeşlərdən ölüm təhdidi alması göstərilir. Bildirilir ki, son 3 həftə ərzində bu cür xəbərdarlıqlar daha da artıb. Nətcədə Benzema Avropaya qayıtmalı olur.